Salam, hoş gördük əziz izləyicilər. Bu günlərdə Yardımlı rayonuna olduqca maraqlı səfərimiz oldu. Bu səfər saatlarında biz Yardımlıda bir neçə maraqlı, dəyərli, unudulmaz insanlarla görüşdük. Siz ötən həftəki buraxılışımızda yəqin ki Yardımlılı şair İqbal Nemətə həsr etdiyimiz verilişi izləmişsiniz. Bugün isə elə Nemətin dəvəti ilə yolumuz Yardımlıya, buradakı maraqlı insanlarla görüşədik. Yardımlıda ən maraqlı adam kimdir? Sualını kimə veririksə, az qala fikirləşmədən 82 yaşlı Teyyub kimi adını çəkir. Çox saf, cəsarətli, mərd adamdır, müəllimdir, əsil aqsaqqaldır, sözünü şah üzə söyləyəndir, deyirlər. Teyyub kişi haqqında bu sözləri eşidəndə, İstər istəməz 14 il öncə Ukraynaya səfərimi xatırladım. Deməli, peşəkar kurs keçmək üçün bu ölkənin Kremensuk şəhərinə getmişdik. Təsadüf elə gətirdi ki, səfərimiz buranın ən tanınmış nəşri olan Daily Telegraph qəzetinin keçirdiyi müsabiqə ilə eyni vaxtda düşdü. Həmin müsabiqənin nominasiyalarından biri də şəhərin şərəfi və vicdanı olan şəxsi seçmək idi. Həmin adamın adı çəkiləndə bütün salon ayağa qalxıb dəqiqələrlə onu alqışladılar. Düşündüm ki, görəsən bizim və qonşu rayonların şərəf və vicdanı olan kimsə varmı? Yardımlı səfəri ərəfəsində Teyyub kişi haqqında eşitdiklərim həmin səfəri yadıma saldı. Teyyub kişi doğrudanmı yardımlının şərəfi və vicdanıdır? Sizin yaşadığınız rayonun, qəsəbənin, kəndin şərəfi və vicdanı olacaq kimsə varmı? Bu sualların cavabını bir qədər sonraya saxlayaq. İndi isə Yardımlıda 82 yaşlı Teyyub kişi ilə aldığımız müsahibəni sizə təqdim edirik. Salam əziz izləyicilər, bugünkü səfərimiz Yardımlı rayonundadır. Demək, bölgəmizə maraqlı insanların axtara-axtara gəlib biz bu əraziyə çatmışıq. Burada da kimi dindirdiksə, dedilər ki, Yardımlıda ən maraqlı, sözün cəsarətlə deyən, açıq uca səslə bildirən bir kişi varsa, o da 82 yaşlı Teyyub Abdulovdur. Hansı ki, uzun müddətdir burada müəllim işləyib, indi təqaüdçüdür, 82 yaşı var. Xoş gördük, Abdul müəllim. Teyyub müəllim. Teyyub müəllim, necə? Sağ olun. Bu keçmiş mahnılar var deyə, səhv edəmirəmsə flor oxuyardı da. Ötən günlərimi qaytarsaydılar, gələn günlərimi qurban verərdim. Sizdən izə elə günlər var ki, yəni o keçmiş günlərdən qurban verəsiniz. Daha doğrusu, gələcək günlərdən qurban verəsiniz, o keçən günlərdən qaytarasınız. Elə günlər var, amma çox azdır. Mən indi bundan sonra şəhətim elə burada çox yaxşı yaşamaq istəyirəm. Bu yaxşı yaşamaqda yaxşı insanlara rast gəlməyi də görürəm və orada onlar da var. Biri də İqbal müəllimdir, şairimiz. Mənə də şeir əsr eləyib. Burada onun kitab təqdimatı olanda. O şeiri dinləyəcək birazdan. Bax, gözəl olar. Tofiq Həsənli də gəlmişdi. O da oxudu. Həmin şeiri dedi. Doğru da mən dedim, mən o indi oxuyanda biləcəksiniz deyir, bilmirəm bu Teyyub müəllim məni niyə çox tərif eləyir. Bu şeirdə bir yer elədir. Mən də dedim, ona görə tərif eləyirəm ki, heç kəsi deyə bilmədi ki, sən deyirsən, mən də deyə bilmirəm. Bəzən deyirəm, mən də sənin qədər deyə bilmirəm. Başa düşdüm. Demək, kifayət qədər yaşınız var, 82 yaş, belə necə deyərlər, keçmə-keçdi bir ömür keçmisiniz. Səhv eləmirəm, 30-a yaxın icra başçısı ilə, birinci katib ilə, yəni bir yerdə fəaliyyətiniz olub da, daha doğrusu onların dövründə çalışmışsınız, müəyyən təmaslarınız olub. Yəni, Raykomu birinci katibləri olub, icra başçıları olub. Onlardan ən çox yadınızda qalan kim olub, hansı əməllərinə görə? Adi Yardım rayonunun yadından çıxmayan Novxanlı Məmməd Məmmədzadə olub. Mən onu görməmişəm. Bir də onunla eyni vaxtda, biraz o gedəndən sonra burada rayon Sovetinin sədri Bozayran kəndindən
Eyvazov Cəlayır olub. Ham onu görmüşəm, qızı da məndən oxuyurdu. Yəni onun haqqında mənfi söz bu rayonda yoxdur. Uzun illər işlədi o. Bir də bu son illər işlədi. Sevindi Kətəmov. Laçın rayonunun Güləbit kəndindən idi. İndi Səliyanda icra başçısıdır. Ondan əksəriyyət razılıq verir. Mən ondan lap çox razıyam. Allah ondan razı olsun. Ya Süleyman Mikayılovun da deyirlər bu rayonda xidmətləri çox olub. Milyonlar qoydular. Bu müəyyən işlər gördü. Məsələn, onun işinin biri bu muzeydir. Müzeyin arxa divarı, burada Rayfonun skladı vardı. O divar qaldı yerində, onun üstünü götürdülər, qabaqlarını əlavə elədilər. Çıxdılar ki, o puladır. Bu düzdökdür. Yəni iş görüldü, adamlar, amma nə deyim, yəni onlar kimi hörmət qazanmadı o. Niyə? Çünki o biraz kobudluğu var idi. Bizi sevdirə bilmədi o səviyyədə. Bazar dikdi, indi də bazar var burada. Süleymanın bazarı deyirlər, deyirlər Süleymanın da o. Bazar yuxarıda. Başa düşdü. Demək, Tevin müəllim, elə bir həyat yolunuzda əməliniz olub ki, onun da peşmançılığını çəkəsiz, yəni əziyyət verə, nə elədim bunu, kaş eləməydim. Olub elə bir hal. Bəli. O xırda paralar yüzlərlədir. Mən əksəriyyət adamda da belədir. Məndə isə biri çox həll edicidir. Mən Bakıda da toyda mikrofonla demişəm, iki toyda, burada da bir toyda. Mən Allahın lənətinə gəlmişəm, öz günahımdır. Sevgimi xəyanət eləmişəm. Altını da çəkirəm və halallı da. Altını çəkmişsiniz, nə olub? Yəni sizə bəlalar yetirib? Bəli. Neçə il sevmişdiniz? Hələ də sevirəm. Hələ də? Qəbrində ziyarət edəcəm bu yaxında. Rəhmətə yedi. Bəli. Allah rəhmət eləsin. Sağ ol. Görüşdüyü də o istəmişdi mən gəlim görüşək. Yəni bu sevmişsiniz belə göz məhəbbət olub da bu yəqin. 10 ildən çox biz rastlaşırdıq, heç vaxt öpüşmədik. Belə bir şey olmadı. Gözünə... Yəni müqəddəs bir məhəbbət idi də. Hə. Mən nəcə belə bir məhəbbəti sona qədər davam elətdirmədiniz? Yaxın Allahın təqdiri belə idi. Və bir az xırda səbəblər də oldu. Yəni ondan da gidi, məndən oldu. Başa düşdüm. Demək, indi bir qədər əvvəl xeyli söhbət elədik. Məlum oldu ki, siz yaxşı tar salırsınız. Hətta balaca mahnı zümzümə eləməyiniz də var. Yumor da çox sevirsiniz. İndi imkan olar mı balaca bir zümzümə eləyəsiniz o xoşladığınız mahnılardan? Ah bu uzun sevda yolu vurulur mu başa könül? Demeyim. Demeyim, bəs günlər narahat oluram. Başa düşdüm, o günlər yada düşüb. Bu elə söz ki, mahnıdan düşdü. Yəni burada maraqlı bir məlumat da verdilər bizə ki, Aygün bəylər demək yardımında olanda sizlə onun arasında münasibət yaradıb, sonra o sizin malicizə yardımcı olub. Bu necə oldu bu məsələ? İlham Əliyev gəlmişdi rayona, rayon stadionun açılışı idi. Gəldi stadionda, mən gitmək istəmirdim, çünki mən bu hakimiyyətlə görüşmək o qədər istəmirəm. Və orada sonra bir nəfər buradan dedi, gedək məlum, gedək qulaq asaq. Gəldim, stadionun qırağında durmuşdum. Yardımdan biri olan heyrat yox idi, Vərgədüz kəndindən. Çox yaxşı yox idi. Və Aygün stadionun ortasında aralıdaydı, getdi, qucaqladı, onu öpdü. Onun isim şagirdi idi. Dedim, bu nə qabiliyyətli qızdır. Sonra indi yolda burada birinə danışıram, o da Bakıdan gələn də onun... Aygün üçün dediniz də, çox qabiliyyətli qızdır, yəni bu uşağa belə diqqət göstərdi. Bəli, bəli, bəli. Və onunla gələn dedim, nə qabiliyyətli qızdır, sağ olsun, getdi oğlanı öpdü. Dedi, özünə dedi, dedi, müziyanı, dedi, arxadan gəlir. Gördüm, dəstəklə gəlirlər, onunla gəlir hamı. Dedi, Aygün müəllim, Aygün xanım, gör bu müəllim nə deyir, mən də dedim. Sonra bu yanaşdı, danışırdı, balaca boyludur, biraz da
Əhliköv kızdı, sözünü deyən kızdı. Mənim çox sevdiyim adamdı. Dedi, otur, biz danışdı. Dedi, otur, biz ilə gedək Bakıya. Dedim, Bakıya, mənim, bura yaxşıdır, burada qalır. Dedim, burada nə var? Dedim, burada evim var, arvadım var. Dedi, əşi, orada evləndirirəm səni. Sən üçün arvad tapbağana var. Zarafat deyilədi. Hə, zarafat deyilədi. Sonra dedi, küsür nədir? Dedim, bu sınıbdır da, bu düzəlmir. 3000 dolar pul lazımdır bunu düzəltməyə. Dedi, getdi, ruçka aldı, gətirdi, telefonu yazdı, verdi mənə. Sonra eşitdim ki, süni oynaq qoyurlar. Həmin o süni oynaqda Azərbaycanda yox, heç istəyir məkanında o istehsal olunmur, xarici ölkədən gəlir Azərbaycana. Neysə, zəng elədim, dedi, oşum, 1000 dolar verirəm. Yəni, sənə malicin üçün? Malicin üçün. Getdim Bakıya, zəng elədim, gəldi, görüşdü, arvadım da özümü yəni. Apardı xəstəxanaya, Eldar Abasovun, Allah onun köməyi olsun. Onlar o süni oynağı qoydular mənim qıçımə. Neçə yaşın var idi onda? 15 il olar. Sonra, hətta bir zarafat elədim o köməkçisinə, mənim malicə həkiminə. Dedim, indi bunu qoyduz, mən adam kimi yeriyəcəyəm, güldü, dedi ki, laf adam kimi yeriyəcəyəm, kefin istəyəm. Yolxmaya gəlirdi sənə ay gün? Bir dəfə. Bir dəfə gəldi. Amma zəngləşirdi hərdən. Yenə də zəngləşirsiniz? Bir dəfə o zəngləyib, məllim, dayı deyir o. Dayı, o harada işləyir, indi yerin bilirsən, mənim dayımın qıçısını bozur. Ombadan olub. Başla. Hə, mən də onun telefonunu... O kimi, Aygünlə belə bir maraqlı münasibətiniz oldu, sizə yardımcı oldu. Oldu, Allah razı olsun. Demək, Tevim müəllim, nefeliyimiz sona yaxınlaşır, bir sual da verim. Demək, bu yardımda kimdən soruşdu? Dedilər, siz çox belə cəsarətli adamsınız. Bu cəsarətinizə aid bir nümunə deyə bilərsiniz, məsələn, nə vaxt elə bir cəsarət göstərmişsiniz? O çox olub, onun birindəyim. Burada Xəzər Aslanov işləyirdi, icra başçısı. Mən də telegram vurdum ki, çörəyimiz yox idi, suğumuz da kəsildi, suğumuz da kəsdilər. Çünki onu özünə telegrama vurmuşduz da? Bakıya telegram vurdu. Ha, Bakıya. Prezidentə. Bəli. Üstündən bir onun bir gün keçmişdi, bu məscidin yanında, bir darışda yerdə bir qara maşın saxladı, gördüm Xəzərə Aslanov, başçı. Əlini çıxartdı, görüşdü. Dedi, çörəyimiz yox idi, suğumuz da kəsdilər. Dedim, hə, o telegramı mən vurmuş, öyle bir dəfiyə. Ben ne üçün axı, sənin uşaqların var, dedim, var, oğlanlarım var. Dedim, gəlsinlər işləsinlər, haradadırlar, dedim, Bakıda. Gəlsinlər burada işləsinlər, dedim, günü 5 manata, özü də müqabiləsiz. Dedi, get, gör sənin başına, nə onu gətirəcəm. Dedim, git əlinə gələn ilə. Sonra deyəsən, bunu bizim qəzetə də yazmışdı, sizdən haberlərinə. Bəli, yazmışdım. Sağ olun, siz də onu göndərmişdiniz. 35 qəzet, mən onu sonra özüm yazdığım əl yazmanı maşinkada vurdurdum, 120 surətin çarptım, rayona payladım. Düzdü başçı, həmin o Xəzər Aslanov, Allah razı olsun, mənə o pislik eləmədi. Dedi, eləmədi. Dedi, eləmədi. Nə adam göndərdi, nə bir şey. Bu cəsarətli addımlar atanda sonra belə rəz ağrıyır, ya çox, belə səhv tərəf çox, verir. Ki, ləzzət verir. Ki, nə yaxşı ki, dedim, rəyimdə saxlamadan. Nə yaxşı ki, dediyim əlbəttə ki. Mənim... Arzucularınız var siz kimi, sabah müəyyən bir iş olanda orada cəsarət göstərsinlər. Çox az. Çox azdır. Çox azdır. Çünki indi dövrdə çox sıxdı cəmaati. Dinəni tuturlar. Məsələn, bu yaxında Cəlil seçki haqqında çəkilişlər aparırdı. O, elə də savadlı adam deyildi, cavan uşaqdır. Orta təhsilli idi. Bu yaxında 5 ay iş verdilər ona, hələ indi deyirlər ki, nə kimsə yazıb, hələ bəlkə təzədən məhkəmə qurulur. Hə, biz də onun çıxışını vermişdik. Hə. Yəni, deyənlər var və elə demək yetişməkdədir. Bu yəni, Azərbaycanda da təhdiq yetişməkdədir, bizdə də. Demək, Tevim müəllim, çox maraqlı söhbətlər eləyirsiniz. İndi siz də bu yaşda çox əziyyət vermək istəmirik. Yəni, söhbəti yekunlaşdırmaq istəyirik. Mənə məlum olduğuna görə bizimlə yanaşa iləşən, bizim gözəl şairimiz İqbal bəy
sizə bir şeir də qoşub. Əgər etiraz eləməsəydiniz, elə sonda onun şeirini dinləməklə bugünkü verilişimizi bitirərdik. İqbal Nəhmətin, mən onun üçün o gələndə həmişə ayağa dururam. Bəli. Çünki o məndən uca adamdır. Şeirinə görə? Həm qabiliyyətinə, həm şeirinə görə. Sağ olun, şeir mənim sağ olun. Hər yanda ayağa dururam. O Tofiq Həsənli də gəlmişdi, Azərbaycanda mən ikinci Sabir Mirzə Ələkbər deyirəm. O da gəlmişdi, o da o şeiri dedi. Həmin İqbal yazanı, İqbalın kitab təqdimatında. İki dəfə də onunla telefonla danışmışam. Biz də belə demişəm, pulum yoxdur, yoxsa gəlib səni ziyarət eləmək istəyirəm. Oldu Tevim əlim, bizim vaxtımız qutarır, bizim boydur ki, və biz qurur duyuruq ki, siz kimi kişilərlə görüşürük, işıqlandırırıq və belələrin biz yenə də işıqlandıracaq. Sizlə sağollaşıb sözü İqbal bəyə vermək istəyirəm. Yəni o şeiri desin? Bəli, həmin şeiri desin. Bal olar ki. Oldu, sağ olun. Yardımlı rayonunun çox maraqlı insanlardan biri də İqbal Nemətdir. Hansı ki siz dünənki verilişimizdə onun şeirlərini dinlədiniz, ondan müsahibəyə qulaq astınız. Demək İqbal bəyin axsaqqalımız Tevfik bəy haqqında da gözəl bir şeiri var. Ona görə sözü ona verib və verilişimizi bununla da yekunlaşdırmaq istəyirik. Sağ olun. Buyur İqbal bəy. Çox sağ olun Zahir müəllim. Tevfik müəllimin haqqında dastan yazmaq olar. Çünki belə kişilər çox az-az gəlir həyata. Vaxt olacaq Teyim müəllimin heykəlini quracaqlar bu yardımda. Çünki sözüm deyən kişi. Onsuz ürəklərdə var. Bəli, ürəklərdə yaşayır o. Ən əsası İqbalı bilir Teyim kimdir. Teyim müəllim nə, hansı insandır. Və mən bir çox az adam üçün şeir həsr eləmişəm. O insanlardan biri də Teyim müəllimdir. Və istəyərdim elə bugün buyur. Bu şeiri səsləndirək. Cütü göstərir nəsinə, quzu kəsərəm səsinə, sözü sözün yəsinə deyən adam bu adamdır. Bu millət bu qorxu ilə hara gedir oğru ilə, yalancını doğru ilə döyən adam bu adamdır. Nə gizlədim keçib daha, ölüm yaşamaqdan baha, başı tək olan Allaha əyən adam bu adamdır. Yaşadıq lallar içində, az qaldıq ballar içində, bu qədər kallar içində dəyən adam bu adamdır. Sərvətimiz xaral-xaral, oynayırıq maral-maral, çörəyini halal-halal yiyən adam bu adamdır. Biri az, biri yiyə çox, haqqı danışa deyə çox. İqbal, səni bəs niyə çox sevən adam bu adamdır. Eşq olsun Teyib müəllimə, eşq olsun sizə Zahir müəllim. Siz sağ olun. Siz xoş gördük bu gözəl yardımlı elində. Arzumuz budur, tez-tez gələsiniz. Bizim İnşallah. Maraqlı insanlarımız çoxdur, gözəl sənətkarlarımız çoxdur və sizə uğurlar arzulayırıq və istəyirik ki, sizin bütün buradan bizi izləyən tamaşaçılarımıza, izləyicimizə demək istəyirəm ki, Cənub Xəbər demək kanalını izləyin, abunə olun ki, bizim səsimizi bütün dünya eşitsin, bütün Azərbaycan eşitsin. Çox sağ olun. Eşq olsun sizə, hamıya təşəkkür edirəm. Xoş oldu. Sağ olun. Sağ olun.